Minskdəki 9 may paradında iştirakından sonra Slovakiyanın Belarusdakı səfiri istifaya göndərilib. Bildirilir ki, Yozef Miqaş Minskdə tədbirdə iştirak etməzdən əvvəl Slovakiya Xarici İşlər Naziri ilə məsləhətləşməyib. Qurumda hesab olunub ki, səfir mənzil qərargahla kommunikasiya prinsiplərini pozub. Nəticədə o istifa verməli olub. Məsələ ilə bağlı şərh verən Miqaş isə partizan və antifaşistin oğlu kimi bu tədbirdə iştirakın onun prinsipial mövqeyi olduğunu deyib. Qeyd edək ki, Avropa İttifaqı ölkələrinin bir çox səfiri parada dəvəti qəbul etməyib.